İqor Yuriyeviç, zdravstvuyte. İqor Yuriyeviç, salam, hoş gördük. Çox sağ olun ki, bizim verilişdə iştirak təklifimizi qəbul etdiniz. İqor Yuriyeviç, Azərbaycanla Ermənistan arasında olan 44 günlük müharibə başa çatdı. Siz bir hərbi ekspert kimi Azərbaycanın bu müharibədə uğurunu necə qiymətləndirirsiniz? Успех в войне решает прежде всего армия, подготовленная, эффективно оснащенная и способная воевать с высоким моральным духом. Müharibədə uğuru hər şeydən öncə hazırlıqla, effektli təchiz edilmiş və yüksək mənəvi ruh yüksəkliyi ilə döyüşmək qabiliyyətində olan ordu həll edir. Bütün bu sadaladığım faktorlar Azərbaycan silahlı qüvvələrində mövcud idi. Azərbaycan ordusu hərbi yolla işğal altındakı torpaqlarını azad edib, ərazi bütövlüyünün bərpa edilməsi problemini həll etdi. Etiraf etmək lazımdır ki, açığını desək, çox az adam Azərbaycan ordusunun yüksək səviyyəli döyüş qabiliyyətinə malik olması haqqında düşünürdü. Biz prinsipcə Azərbaycan ordusunun potensialını adekvat qiymətləndirirdik. Bununla yanaşı, Azərbaycan ordusu döyüşə bilməz, o effektli hərbi qələbə qazana bilməz. Ermənistan isə istisnasız olaraq peşəkar, ixtisaslı döyüşür kimi bəyanatları da yaxşı xatırlayırıq. Lakin həyat hər şeyi öz yerinə qoydu. Biz 21-ci əsrin ordusunu gördük. Azərbaycan ordusu 1980-ci illər dövrünün ordusu ilə vuruşurdu. Burada Azərbaycan ordusunun hərbi qələbəsi sadəcə qanuna uyğunluq deyildi, həm də qaçılmaz idi. Bununla yanaşı, biz bu cür qələbənin Azərbaycan dövlətinin son illər silahlı qüvvələrin modernləşməsinə və təliminə əhəmiyyətli vəsaitlər xərcləməsi sayəsində mümkün olduğunu qeyd edirik. Burada dövlətin birinci şəxsinin rolu böyükdür. Xüsusilə də postsovet məkanında birinci şəxslər çox şeyləri müəyyən edirlər. Bu mənada Azərbaycan Prezidenti İlham Əliyevin ardıcıl siyasətini xüsusi qeyd etmək istəyirəm. Hansı ki, Azərbaycan Prezidenti şəxsən dəfələrlə yorulmadan hərbi hissələri ziyarət edib, ordunun qayğısına qalıb. Azərbaycan neftdən gələn gəlirlərinin bir hissəsinin ölkənin hərbi gücünə çevrilməsi üçün hər şey edib. Nəzərə alsaq ki, ölkə ərazisinin 20% Ermənistanın işğalı altında idi, bunu etmək lazım idi. Bütün bunlar əla nəticələr verdi. Düşünürəm ki, bu mənada 2-ci Qarabağ müharibəsi adlanan bu müharibə dünya müharibə sənəti tarixinə dronlar müharibəsi kimi daxil olacaq. Dünya tarixində ilk dəfə müharibə tərəflərindən biri olan Azərbaycan zərbə və kəşfiyyat pilotsuz uçuş aparatlarından bu qədər istifadə edib. Məhz bunların sayəsində böyük uğur əldə etmək mümkün oldu. Lakin düşünürəm ki, başlıca faktor Azərbaycan əskəri və zabitinin igidliyi, hərbi komandanlığın savadlılığı və sözsüz ki, Ali Baş Komandan İlham Əliyevin istisnasız böyük rol oldu. Azərbaycan Prezidenti İlham Əliyev dövlət rəhbəri kimi, Ali Baş Komandan kimi effektli olduğunu, Azərbaycanda mövcud olan hakimiyyət modelinin effektli olduğunu, ümumilikdə qeyri-effektiv, bacarıqsız və korrupsiyaya bulaşmış Ermənistan rejiminin fonunda Azərbaycan dövlətinin nə qədər güclü olduğunu göstərdi. Model власти, которая выстроена в Азербайджане, она эффективна. Что азербайджанское государство эффективно на фоне неэффективности, бездарности, продажности и коррумпированности армянского режима.